Hər vaxtınız xeyir. Efirimizi intervyu ilə davam edirik. Azərbaycan mediası uzun illər qəzet, radio, televiziya və xəbər saytlarından ibarət ənənəvi xətlə gedib. Son bir neçə ildə reallıqlar dəyişib. Azərbaycan yeni rəqəmsal dövrün qaydalarına uyğun olaraq sosial medianı da öz böyük ailəsinə daxil edib. Bugün yeni medianın ən fəal və tanınmış simalarından biri milyardlıq baxış rekordu olan Kamran Razma vardı studiyamızda. Xoş gördük Kamran, təşəkkür edirəm dəvətimizi qəbul edib gəldiyinizə görə və mən qeyd etdiyim kimi biz ənənəvi media nümayəndələri artıq sosial media nümayəndələrini də öz ailəmizə qəbul etmişik. Ümumiyyətlə bu keçid dövrünü necə xatırlayırsınız? Hər vaxtınız xeyir olsun, bayramınız mübarək olsun. Təşəkkür edirəm, sizin də. Mən sizə düzünü deyim, mən keçidi o qədər də hiss eləmədim. Çünki eyni zamanda mən sosial şəbəkələrdə aktiv olmaq zamanədə mənə televiziya kanallarından birindən də təklif gəldi ki, mən orada da debatlarımı davam eləyim bizim qonşularımızla müharibə zamanı və sonra artıq 5 ildir fəaliyyət göstərir. Ona görə mən fərqi o qədər hiss eləmədim ki, mən müxbirəm, yoxsa mən blogerəm. Çünki demək olar ki, mən çox həyəcanlı aksiyalarda iştirak eləmişəm. Xankəndi blokadaya salınan gündə mən oradaydım. O qarlı dekabr aylarında ki, yol bağlanmışdı Şuşa Xankəndi. Bizimkilər eko aksiya yadınızdadır yəqin ki. Mən də orada iştirak eləyirdim. Başqa formatda həmişə demək olar ki, hər həftə mən Qarabağa gedirdim, çəkilişlər eləyirdim. Məndə hər şey divanda oturmaqla bitmirdi. Mən mütləq iştirak eləməliydim. Ona görə də mən heç hiss eləmədim. Blogerəm mən, yoxsa müxbirəm, yoxsa jurnalistəm. Amma bəzi insanlar böyük bir fərq qoyurlar. Ona görə mən deməzdim ki, məndə... Çünki düşünürəm ki, siz o kontentinizi sırf öz blogerliyinizlə yox, məsələn, özünüzü çəkdiniz, hər hansı bir özünüzlə bağlı xəbəri paylaşdınız da deyil, siz məhz o informasiya cəbhəsində müharibə apardınız. Amma mən istərdim bir qədər öncəyə, bir qədər də deməzdik, illər öncəyə gedək. Çünki mən şəxsən sizi bir... daha çox şou aparıcısı kimi tanıdım, tədbirlərin təşkilatçısı kimi tanıdım. Nə baş verdi, necə oldu ki, siz tamam fərqli bir istiqamətdə fəaliyyətə başladınız? Mən 97-ci ildən 99-cu ilə qədər Gənc Tamaşaçılar Teatrının aktyoru olmuşam. Siz həm aktyor olmuşsunuz, həm Rus Dram Teatrının aktyoru olmuşsunuz. Sonra Rus Dram Teatrında 5 il çalışmışam. Yaradıcılıq fəaliyyətiniz olubdu. Həm bəzi Rusiya seriallarında da çəkilmişəm, Drongo serialında. Balaca rollar olsa da Rasim Balayevlə olmuşamsa həmin səhnədə. Hətta əlavə edim ki, siz Rusiya Yazıçılar İttifaqının da üzvüsünüz. Yəni yaradıcılıq istiqamətiniz daha çox olubdu. Mən hər yerdə sənətdə çalışırdım, özümü sınayım, görüm harada alınar, haradır mənim peşəm, çalışırdım. Amma eyni zamanda yaşamaq da lazım idi və təbii ki, teatrla dolanmaq çətin idi. Mən gördüm ki, Azərbaycanda show biznes yaxşı fəaliyyət edir, amma rus dilli aparıcılarla problem də Azərbaycanda. Tədbirlər çoxdur, rus dilli aparıcılar, animatorlar lazımdır, vidushi yoxdur peşə. Mən də başladım özümü sınavı, gördüm ki, alınır. Gözəl də işləyirdim, indiyənə qədər də təkliflər alıram. İnanırsınız, indiyənə qədər də. O qədər yox, amma alırdım. Amma pandemiyaya başlayanda hamı qaldı bir zaman işsiz. Bir neçə 6 ay işsiz qaldıq və çox fikirləşdik. O zaman iyul hadisələri, sonra avqust gəldi, sonra sentyabr belə getdi və mən də düşündüm ki, mənim bu bir balaca istedadım varsa danışıq istedadım qəbul etdim. Çünki rus dilliyəm mən. Mən onu çalışmalıyam, sınamaq bu ermənilərlə. 1, 2, 3 debat nəsə alındı, tutdu da. Sonra da başa düşdüm ki, həyatımın işi buymuş. Və illərdir bu davam edir. Bu informasiya cəbhəsində biz həm qalib gəlməliyik, mübarizə aparmalıyıq və bunu siz edirsiniz və bacarırsınız. İllərdir gedən bax bu mübarizədə nəyi qazanmısınız Kamran? Çünki siz təkcə bloger olaraq yox, təkcə sosial mediada yox, siz özünüz də vurğuladınız ki, bugün bizim həm də telekanallardan birində də aparıcılıq edirsiniz və həmin o insanlarla, qonşularımızla, ermənilərlə canlı artıq ünsiyyətə girirsiniz. Ən böyük qazancım yəqin ki, sadə insanların məni tanımağıdır,
məni görəndə təbəssümlə yaxınlaşırlar, deyir, ha, o erməniləri yerinə otuzduran oğlan, o tariximizi yaxşı bilən, çünki mən tək debatlarla bitirmirdim işimi, mən çox yaxşı həm bizim, həm ermənilərin tarixini oxudum. Məndə demək olar ki, tək mənim 400 erməni kitabım var, çoxsunu tərcüməyə vermişəm, bəzilər rus dilindədir və mən gördüm illər ərzində, 30 ildən çox ərzində ermənilər necə iş görürdülər, necə hər şeyi mənimsəyib işləyirdilər bütün dünyada. Mən o tərəfdən də özümü hazırladım və mənim ən böyük qazancım, yenə də deyirəm, xalqımın mənə sevgisi. Həm də düşünürəm ki, baxın, ermənilər hansı silahdan istifadə edir? Yalandan. Çatdırmaq istədiklərini bizə, nəinki bizə, bütün dünyaya çatdırırlar, yalandan istifadə edir. Siz isə indi deyirsiniz ki, həm oxudunuz, artıq real faktlara əsaslanaraq onlarla mübarizəyə başladınız. Nail oldunuzmu istədiyinizə? Bax, budur məni maraqlandıran əsas. Bilirsiniz, mən bu mübarizəni başlayanda mən gördüm ki, mənim ətrafımda çox insanlar var, amma onların nədənsə ruhları tez bitirdi, həvəsləri olmurdu. Gördük ki, bunlarda çoxsunda alınmır nədənsə. Bilmirəm niyə. Bəlkə kimsə qorxurdu ki, bax, mən Avropaya gedəcəm, problemim olar, Rusiyaya gedəcəm, problemim olar, ermənilər qarşıma çıxarlar. Və də kimdəsə alınmırdı və yaxud onların qarşısına daha ağıllı ermənilər çıxırdılar. Mən isə, bilirsiniz, düşündüm, ermənilər yalanı istifadə edirlər, olsun, amma bunlar çox dilli yalan istifadə edirlər. Onların təqribatı erməni dilində deyil. Rus, İngilis, Fransız. Bizdə isə həqiqət olsa da, həqiqətimizin əksəriyyəti doğma dilimizdədir. Bu həqiqəti də bizimki mediadan başqa heç kim işıqlandırmır. Amma indi, ta ki biz görürük beynəlxalq platformalarda cənab prezident çıxış eləyəndə İngiliscə, Rusca necə mükəmməl danışır. Mən də baxıb deyirdim ki, mən də onda İngilis dilində və əksəriyyəti Rus dilində bu təqribatı aparım ki, məni də dünya eşitsin və bunun sayəsində 3 milyard baxışım oldu. 3 milyard. Mən qeyd etdiyim kimi. Və elə yeri gəlmişkən görüntülərdən də görürük. Siz də Şuşa Qlobal Forumun iştirakçılarından biri idiniz. Hansı hədəflər səsləndi? Nədən oradan özünüz üçün çıxarışlar etdiniz? Maraq dairənizə nəyi götürə bildiniz? Şuşa Media Forum çox yüksək səviyyəli həm təşkilat baxımından, həm qonaqların dəvəti baxımından bir tədbirdir. Çox yüksək səviyyəli idi. Mən oradan da beynəlxalq və dünyada populyar olan müxbirləri, blogerləri, populyar insanları gördüm ki, bunlar kamera arxasında mənimlə ünsiyyətdə olanda gördüm ki, doğrudan da bunlar çox ağıllı insandılar. Oturanda bir çay içəndə onlarla danışırdım, haradasa biz yeməkxanada da görüşürdük. Gördüm ki, Qardon kimi insan, dünyada məşhur olan bir blogerdir, aparıcıdır, media personadır. O çeretdə durur. Orada bizdə oteldə böyük bir növbə çox böyüdü və axırda dayanır, problemsiz. Və dayanırdı, heç kim də demirdi ki, Qardon, gəlin sizi, yox, bax belə sadəli gördüm orada mən. Və insanların həm səviyyəsini, həm demək olar ki, Şuşa Media Forumu intellektin bir zirvəsidir. Doğrudan da çox ağıllı insanlarla dolu bir tədbir idi. Bəli, cavanlar da, yaşlılar da çox yüksək səviyyəli insanlar idi. Bu həm də bir beynəlxalq platformaydı. Hər halda siz də beynəlxalq əlaqələr qurdunuz, orada tanışlıq etdiniz, söhbət etdiniz, mübadilə apardınız. Çalışdım, çox insanlarla ünsiyyət qurdum, Gala Dinner tədbirinə mənə dəvət elədilər, birinci sıraya otuzdurdular, yanında Ramiz Yunus kimi mükəmməl intellektə malik olan insanla oturdum, sonra çay masasında Qusman müəllimlə oturdum, sonra Avropadan gələn jurnalistlərlə çoxlu danışırdım onların, İngilis dilində pis deyil də məndə, o qədər Rus dili kimi deyil, amma danışıram biraz. Ünsiyyət qura bilirsiniz. Ünsiyyət qurdum və gördüm ki, bu insanlar hazırlıqlı gəliblər, çox hazırlaşıblar, aylar öncə bunlar hazırlaşırdılar belə yüksək səviyyəli tədbirə və onların sualları onların ürəyindən gəlirdi. Amma özlərini təqdimatını, özlərini orada aparmağını çox belə ciddi təqdim ediblər bu insanlar. Mənə, bilirsiniz,
İnsanlar adi salamlaşır necə gedirlər, gəlirlər, hörmət edirlər bir-birinə, çox böyük bir maraq yaratdı. Mən gördüm onları, dedim ki, çox yüksək səviyyəli bir tədbirdir və inşallah Media Forum 10, 20, 30, 50 olacaq və bəlkə də bir gün İrəvan Media Forumu keçirdik. Siz həm nəinki erməni lobbisi ilə, ermənilərlə, ümumiyyətlə xaricdə maliyyələşən bizim xoşa gəlməz ünsürlərlə də mübarizə aparırsınız. Onların fərqi nədən ibarətdir və siz onlarla dialoqu hansı səviyyədə qurursunuz? Burada gedir dava qırğınlar, yoxsa burada siz onlarla səviyyənizi saxlayaraq söhbətinizi elə qurursunuz ki, onları da öz tərəfinizə çəkmək istəyirsiniz? Bilirsiniz, bu yaxınlarda gözəl bir video qarşıma çıxdı. Hikmət müəllim yaxşı vurğuladı. Dedi ki, bəzi insanlara yazığı gəlir və necə mənim kontaktım oldu o insanlarla. 5-6 ay bundan qabaq hansısa formatda bunlar yenə də kimlərisə söyürdülər. Onlar həmişə sosial şəbəkələrdə görəndə ki, onlar dəbdə deyirlər, başlayırlar kimisə söymək. Və hansı xanımları söyürdülər. Mən də sadəcə bir neçə video paylaşıb dedim, fərqi yoxdur. Siz Azərbaycanlısınız, Azərbaycanda anada olmuşsunuz, gedmişsiniz, siz kişisiniz. Düz demirəm, belədir, belə olmalı da. Yox, cinsiniz kişidir, siz niyə xanımı söyürsünüz? Fərqi yoxdur, kimin statusunda. Xanımları olmaz söymək, qəti. Onlar başladılar məni söymək, sən gəlsən Avropaya, sən belə. Dedim, aha, yaxşı. Mənə də mənim dostlarım, çox yaxınlarım, əzizlərim, 1-ci Qarabağ müharibəsinin qazisi Rəşid müəllim dəvət edib ailə ilə Avropaya. Mən yoldaşım bir də balaca uşaq. Ha, gəlin, Yunanistan sonra Almaniya, onların evinə. 11 gün mən onlarda Almaniyada qaldım. Hər gün bir şəhərdəydim. Hər gün də şəhərdən canlı açırdım. Bonn, Köln, bütün şəhərləri gəzdik biz. Deyirdim ki, mən buradayam. Siz deyirdiniz ki, mən gəlsəm Avropaya, səni tutarıq. Görüşərik, danışarıq. Nə biri zəng elədi. Videolarda buraxıblar ki, mehman kimlənsə gedir maşını, deyir ki, Kamran Azərbaycandır. Hə, Azərbaycan, hə, marağı yoxdur onun bizə. Və deyirdiniz ki, Gərman gəlsin. Söz davasını real artıq həyata keçirək. keçirək. Mən buradayım. 11 gün nə maraqlandılar, nə tapdılar, nə zəng elədilər, heç nə. Mən də gözlədim ki, heç bir reaksiya olmadı. İndi yenə də orada nəyisə qışqırırlar deyirlər, amma məncə bunlar kimdənsə hər qışqırmağa, hər belə bir təxribat yaradan məqama bilmirəm, hansısa pul alırlar. İnanmıram ki, insan belə öz, ya onun nəsə problemi var ruhi, ya da pul qazanırlar belə. Maddi maraq. Bəli, amma vətəni satmaq və xaini olmaq ondan o yanı yoxdur məncə. Elə insanlar var bəlkə kimsə hansısa siyasəti xoşlamır və yaxud hansısa formatı xoşlamır və yaxud indiki zamanəni xoşlamır. İndi elə insanlar var ki, 90-cı illərin zamanəsini xoşlayırlar və yaxud Sovetin adamları yaşaya bilmirlər indiki formatda. Gəlirlər haradasa Avropada, kəndlərdə yaşayırlar, onlara belə rahatdır. Amma kim ki öz ölkəsini, öz millətini, xalqını satır, pis sözlər deyir ki, hansı adam nəsə qurma, nəsə ermənilərdə nəsə artaxı, nəsə var idi, onların ordusu var idi, bilməm, Qari Kasparla oturub çay içirlər. Bu insanlara nə deyim? Hamısı bəllidir, hamısı da görünür. Hikmət müəllim də yaxşı dedi onlara. Bakıda doğulan və Bakının Azərbaycanın da çörəyini yeyən hər halda Bakıda doğulub. Bəli, təbii ki. O da amma sonra gördünüz də özünü necə aparır. Bakıda, Azərbaycanda çox insanlar anadan olublar və o insanları ermənilər də özlərinə mənsiyiblər. Deyirlər ki, Ermənistan 2-ci Dünya müharibəsinə 4 marşal bağışlayıb, bir admiral. Hamısı Azərbaycanda anadan olublar. İkisi Gəncədə, biri Şəmkirdə, biri Şuşada, Hacıkənd, hamısı buralıqlar. Siz bəstəkarlar var, şairlər var. Bəli. Bugün biz Azərbaycan olaraq sülhü dəstəkləyirik. Siz isə erməni segmentini artıq nəzarətinizdə saxlayan bir insan kimi nə düşünürsünüz, nə oxuyursunuz? İstəyirlərmi onlar da bunu? Yoxsa elə yenə hər şey eyni qaydada davam edir? Ermənilər 3 hissəyə bölünür. Birinci ermənilər kim ki, istəyirlər sadəcə yaxşı yaşamaq, Avropada, Rusiyada, haradasa. İkinci hissə ermənilər, Ermənistanın erməniləri. Onların ən böyük problemi Qarabağ erməniləridir və 3-cü Qarabağ erməniləri. Ən böyük problem yaradan Qarabağ klanıdır və Qarabağ erməniləridir. Çünki onların bir arzusu var ki,
aranı qatışdırsınlar və yenə müharibə başlasın. Bunlar gəlsinlər, yenə də orada bizim torpaqlarımızda villalar tiksinlər, biznes açsınlar. Onlar bura arzusu var. Amma özləri gediblər də. Onları heç kim qovlamır. Mən gözümün qabağında hamı gedirdi. Biri də mənə vəsiyyət... Köç etdilər. Bəli, kütləvi şəkildə köç etdilər. Bəli. Birisi də mənə vəsiyyət yazıb ki, bu sənə, mənim yoldaşım xaladeniki təmizdir, bu villa sənə, bu benzokolonka sənə, bu benim. Nə deyirəm, sən bizim torpağımızda mənə obyektlər bağışlayırsan. Təsəvvür eləyin. Məndən tez-tez soruşurlar, amma mən heç vaxt ermənilərə nə dost, nə İraq, nə qardaş, nə əzizim demərəm. Çünki o insan mənim xalqımın başına oyun açdı, mənim xalqımı qırdı və mən sadəcə onlarla, necə deyirlər, ünsiyyət qurmaq üçün onlarla danışa bilirəm, kontaktda ola bilər, bu mənim işimdir. Amma regionda sülhün qorunması üçün, sülhün bərqərar olunması üçün, yəni biz sakit və sülh şəraitində yaşamalıyıq. Yəni sülhdə yaşamaq olar, amma dost olmaq və əziz olmaq ona hələ təbii ki, sülhdə yaşamaq heç də əziz olmaq demək deyil. Çox şübhəlidir. Bu insanlara inanmaq çətindir. Bir tərəfdən deyirlər, hə, dost olaq, o bir tərəfdən bizim mahnılarımızı aparırlar, bizim musiqilərimizi, bizim alətlərimizi, hamısını aparır, istifadə edirlər. Bütün dünyada görün ermənilər, bizim mahnılar da, bizim yeməklər, hamısı bizimkidir. Özünki kimi təqdim edirlər amma. İşləyirlər də. Müxtəlif sosial şəbəkələrdə varsınız, müxtəlif platformalarda varsınız. Hər birində fərqli kontentiniz var, yoxsa hansısa, məsələn, Instagram platforması ünsiyyət üçündür, yaxud da TikTok platforması başqa nəyəsi üçündür. Yəni, fərqini qoyursunuzmu, yoxsa? Son 6-7 ay mən biraz dəyişiklik elədim. Həm daha çox üstünlük verdim Azərbaycanın tarixinə, Ermənistanın tarixinə, araşdırmalara, kitablara. İstədim ki, öz xalqım da öz tarixini yaxşı bilsin. Çünki bəzi insanlar öz tarixini bilmirlər. Biri deyir ki, biz Albanıq, biri deyir ki, biz Roma dövründənik, biri heç nə bilmir. Ona görə istəyirəm həm bizimkilər bilsə, həm də Milli Elmlər Akademiyasından gözəl təklif gəldi. Mən onlarla simpoziyalarda iştirak edirəm və onlar məni bir balaca və hərdən bir balaca yox, çox məni öyrədirlər bəzi məqamlara. Həm də onların doğrudan arxivləri mükəmməldir və mənə təqdim edirlər materialları, kitabları və onların üzərində oxuyuram, daha güclənirəm və davam edirəm işimi. Amma ermənilərə indi mən nəyisə sübut eləyirəmsə, keçmişdə daha çox humoristik formadaydısa, onları araya çıxartma, güldürmək, bir baxın da siz kimsiniz. Amma indi mən onları tarixlə vururam, çünki mənim məqsədim odur. Əsaslandıraraq tarixi faktlara. Sabahki bizim evladlarımız, nəvələrimiz, nəticələrimiz öz tarixini yaxşı bilsinlər. Bilsinlər ki, kim olub bunların düşməni. Amma cavab vermədiniz. Hansı platformaya daha çox üstünlük verirsiniz? Düzünü sizə deyim, TikTok. TikTok bugünkü zamanədə insanlara ən yaxın olan platformadır. Kimsə orada əyləncə tapır, kimsə xəbərləri tapır, kimsə qazancını tapır, qazanır, bəli. Kimsə mən tutaq ki, Lənkəranda ev tikirəm, ustaların yarısını TikTokdan tapmışam. Soruşuram TikTokdan, ən yaxşı Lənkəranda usta çıxır, Əli, Vəli, seçirəm Əlinin işləri, Vəlinin işləri, videolar. Çünki Instagramda elə şey yox idi axı, yalnız şəkillər idi. Burada görürəm, Vəli canlıdadır, kimisə evini remont edir, ştukatur vurur, gəl. Özünü canlı şəkildə artıq reklam edir və tanıtır. TikTok bugünkü, sabahki günümüzdür, birisi gün də TikTokdur. Və Kəmran, biz söhbətimizin əvvəlini başladıq ki, artıq ənənəvi mediadan bəlkə də hətta daha üstün olubdur sosial media. Sizcə, onlar bir-birinə rəqibdirlərmi? Yoxsa birgə ayaqlaşa bilərikmi? Bilirsiniz, bəlkə bir-birimizə dəstək olaraq, əl-ələ tutaraq ayaqlaşa bilərik. Kanal, profesional kanal. Bu teatr deyil ki, bir gün desinlər ki, bu getdi artıq keçmişə. Profesional televiziya başqadır. Həm burada başqa savaddır, həm burada profesionallıqdır, peşədir. Sosial şəbəkələr isə momentdir, bugündür, indidir. Sabah o artıq dəbdə deyil. Amma televiziya həmişə sadəcə televiziya müasirləşmə olmalıdır. Müasir formalarda videoları buraxmalıdırlar. 1-2 saatlıq verilişlər yox, qısa süjetlər, qısa roliklər və hər televiziyasının öz
sosial şəbəkələrdə öz təbii ki səhifələri olmalıdır. Həmin səhifələrdə qısa süjetləri bölüşməlidirlər. Yəni məhsulunu daha əlçatan, daha maraqlı, daha dinamik etməlidir. Bəli, təbii ki. Sual, cavab, bum. İndi belə hamısı işləyir, indiki zamanədə. Sizcə tamaşaçı daha çox ənənəvi mediaya inanır, yoxsa sosial mediaya? Və əgər inanmırsa sosial mediaya, nə etməlidir o həmin sosial medianı aparan blogerlər ki, daha özünü inandırsın ki, mən də sizə, məsələn, sizin kimi düzgün məlumatı çatdırıram, operativ məlumatı çatdırıram. Qədimi zamanlardan bir söz var idi, çörək və şou, xleba izreliş. Çörək və şou, indiki zamanədə... Qədim Romadaydı, gladiatorların döyüşü. Bəli, xleba izreliş, indiki zamanədə də insana nə lazımdır? Çörək və nəyəsə baxsın, nəyəsə... Tamaşa. Bəli, tamaşa, şou, dəbdə olan. İndiki zamanədə tutaq ki, 1-2 gün əncində hansısa mövzu bir neçə gün dəbdədir. Hamı ondan danışacaq, hamı o mövzunun ətrafında fırlanacaq. Sonra 2-3 gündən sonra başqa bir mövzu, sonra başqası. Hər televiziyanın borcudur ki, dəbdə olmaq üçün o mövzuda olsun. Yoxsa arxada qalsa və yaxud geciksə, çatmasa, başqa telekanal bunlardan tez çatacaq. Bu bir olimpiya oyunudur. İndi televiziyalar arasında, blogerlər arasında, sosial şəbəkələri arasında heç kim inanmırdı ki, tutaq ki, 6 il, 5 il bundan qabaq TikTok çıxdı, bu sosial şəbəkə dəbdə ola bilər. Hamı deyirdi ki, yox, kimsə Facebook deyirdi, kimsə Adnoklassnikdə otururdu. Amma zəmanədən dəyişir və hansısa unudulur, onun əvəzinə başqası gəlir. Qısa video süjetlər dəbdədir. 5-6 il bundan qabaq şəkillər dəbdə idi. Şəkilə baxırdılar və onun altında yazıları oxurdu. İndi şəkillərə baxan yoxdur. Instagramda şəkili az paylaşır, hamısı indi orada videonu paylaşırlar. Amma maraqlıdır ki, baxın, onlar bir-birini əvəz etsə də, yeniləri gəlsə də, yenə ənənəvi media Bəli. gündəmdədir. Televiziya var, radio var, baxanlar var. Mən düşünürəm ki, saysız baxanları var. Gələn 50 il televiziyanın çörəyi var. Proqnozunuzu verirsiniz. Bəli, gələn il var. Sonra isə artıq nə televiziyalar olacaq, nə telefon. Hamısı insanın başına yüklənəcək. Təşəkkür edirəm. Maraqlı söhbətə görə və dəvətimizi qəbul edib gəldiyinizə görə bir daha sizi və bizim bütün media mənsublarını Milli Mətbuat Günü münasibəti ilə təbrik edirəm. Və xatırladım ki, studiyamızın qonağı rəqəmsal media mütəxəssisi Kamran Razmavar idi.